Şergiler verilişinin sonunda daha bir güzel halk mahnımızı yada salacağız. Söhbet Almanı attım Karala adlı halk mahnımızdan gelir. Ümumiyyətlə bizim musiqimizde Almanya'yla bağlı bir çox mahnılar var. Alma dərən, ağacda alma, Qubanın ağ alması çox da onların sayı. Ama bu mahnıyla bağlı bir məqama toxunmaq istərdim. Ötən əsrin əvvəllərində Azərbaycan Vokal Məktəbinin banisi Dahi Bülbül Azərbaycan folklorunun yığımı və öyrənilməsi ilə bağlı elmi tədqiqat kabinetini yaratdı və həmin kabinetə gənc musiqiçiləri, bəstəkarları cəlb etdi və onlar bölgə-bölgə gəzər, bizim xalq mahnılarımızı fonovalikə yazar, sonra nota çevirərdilər və həmin şəxslər arasında əlbəttə ki, biz bu mahnının, məhz Almanı attım Karala mahnısının yazılması ilə bağlı məxsus olaraq həm Bülbülün, həm də Cabbar Qaryağdı oğlunun əməyini xüsusi qiymətləndirməliyik. Düzdür, Cabbar Qaryağdı oğlunun ifasında bizə gəlib çatmasa da bu mahnı, amma Bülbülün ifasında var. Bülbüldən əlavə də bir çox bizim xanəndələrimiz onu ifa ediblər. Misal üçün Əbülfəth Əliyevin biz adını çəkə bilərik müğənnilərimizdən, Gülağa Məmmədovun və Anatolu Qəniyevin ifasında da bu mahnı çox gözəl alınıb. Bundan əlavə ötən əsrin 60-cı illərində yeri gəlmişkən Nazim Əliverdibəyevin işləməsində xor kapellası üçün də bu mahnı yazılmışdı, nota çevrilmişdi və bu da çox orijinal səslənirdi. İstrada caz musiqisində də Almanı attım Xarala mahnısına müraciət edənlər var. Misal üçün Qaya qrupu bu mahnını çox gözəl ifa edib. Yəqin ki, xatırlayırsınız, onun ən məşhur belə ritmik mahnılarından biridir Qayanın ifasında. Tam başqa cür alınmışdı və hətta məşhur Gün Keçdi filmində də sözü gedən ifa səslənir. Verişimizin sonunda isə biz haqqında bəhs etdiyimiz bu gözəl xalq mahnısına Səxavət Məmmədovun ifasında qulağı saçıyıq. Gələn görüşlərə qədər hələlik. Sen bize mehman ol gel, sen ol gel, var ol gel, bir gece mehman ol gel.